Salam dostlar. Mən bu gün sizə necə ə, telefonla Wi-Fi-nin kodunu dəyişmək olar, onu göstərəcəm. Play Store-a daxil oluruq. Wi-Fi blok yazırıq axtarış yerinə. Burda 4-cü proqram blok yazılan Wi-Fi-ya yükləyirik. Ondan sonra açırıq. Açandan sonra bir də görəcəyik. reklamları çıxış eləyirik. Qəbul edirik. İstəsəz izin verəcəyəm. Mən izin verirəm. Hə, IP to olsa daxil oluruq. Burda router setup. Axırıncı daxil oluruq. Bütün Wi-Fi-ları da demək olar çoxsunda da dəyişilməyən admin dikslə. Xırda hərflərlə admin admin yazırıq. və loqin eləyirik. Daxil olunddan sonra ekrana belə bir şey gələcək. Ola bilsin belə bir şey gəldi. Siz məndə dəyişmişdi məvvel. Bunu belə bir şey gələndən sonra siz ikinci daxil olacaqsınız. Interface setup. Buna daxil olunddan sonra sizə internet, LAN, wireless. Bax bu 3-cüünün üstünə basacaq. Onu basandan sonra aşağıda məsələn gələcək. Burada siz adı dəyişə bilərsiniz. Bax WPS settings elə bir sağında TP-Link 6 yazımma bax. Bu sizin Wi-Fi adınız olacaq. Yəni sizdə başqa bir şey də ola bilər. Yəni dəyişib istədiyiniz ad qoya bilərsiz. E, sonra keçirik şifrəyə. Şifrəm budur. WPA e, WPA2 PSK yazın marağa. Bax, ona daxil oluruq. O olurmu? Ha, olur. Bunun ə, demək ki bu mənim ə, parolumdur. Bu parolla istərsiz əlavə edə bilərsiz, yeni parol qoyarsınız, silərsiz də özünüz bilirsən. Sonradan ə, save yazılan ona basırıq və Wi-Fi ə, kodunu yeniləyirik. Ə, ondan sonra Wi-Fi-ın üzərindən ə, söndürüb yandırırıq bir dəfə. Söndürüb yandırandan sonra telefondan ə, biz daxil ola bilməyəcəyik. Ondan sonra Wi-Fi-ın üzünə gələcəyik, üzərinə ağl unut tu basacağıq. Unut tu basandan sonra təzədən daxil olacaq həmin kod parolumuzu yazandan sonra ə, öz wi-fi